hökumətə ictimai qınaqda, ictimai nəzarət mexanizmini tətbiq etmək üçün müddətli gibi arxivlərini açsınlar. Açsınlar ki, insanlar cəmiyyətin onlara münasibətini, cəmiyyətin onlara münasibətindən dolayı qınağını görsünlər və agentura sisteminə işləməkdən çəkinməyə başlasınlar. Amma SSRİ dönəmindən açılmadıq ki, arxivləri, insanlar hamı gizli qaldı. Siyasi institutlarda fəaliyyət göstərdilər, ictimai siyasi xadim kimi fəaliyyət göstərdilər, mətbuatda fəaliyyət göstərdilər. Nəticə nə alındı? Tutulmamış oğlu Xanlan bəydən doğru. Dəyərli izləyicilər, Kanal 13 efirindən sizləri salamlayıram. Efirdə mən Şamemin sizinləyəm. Qonağım isə Ümid Partiyasının sədri İqbal Ağazadədir. İqbal bəy, xoş gördük sizi. Xoş gördük. İqbal bəy, son günlər İran casus şəbəkəsinə aid olduğu iddia edilən bir sıra şəxslərin həbs olduğu barədə mətbuatda məlumatlar yayılır. Ardıcıl olaraq bu həbslərin baş verdiyi yayılır. Sizcə insanların bu cür kütləvi şəkildə həbs olunması doğrudur mu? Əgər cinayət varsa, ya fərdi, ya kütləvi fərq etməz. Cinayət varsa, mütləq həbs olunmalıdır və mütləq də cinayətə görə hər kəs məsuliyyət daşımalıdır. Amma mən heç kimə məhkəmə qərarı olmadan cinayətkar deyə bilmərəm. Təqsirsizlik prezumpsiyası var və bu insanların hamısı məhkəmə qərarından sonra yalnız məhkum olunmuş və cinayətkar kimi xarakteriz oluna bilər. İndi təqsirləndirilən şəxslərdir, şübhəli şəxs qismində saxlanılanlar var, təqsirləndirilən şəxs qismində saxlanılan var. Məhkəmənin qərarını gözləyək, məhkəmə nə qərar verəcəksə, o qərardan sonra biz artıq mövqeyimizi ortaya qoya bilərik. Ona görə də hesab edirəm ki, hüquq mühafizə orqanları hesab edirsə ki, kimsə təqsirləndirilir, kimsə şübhəli şəxs qismindədir, onların hamısı cinayət məsuliyyətinə cəlb olunmalıdır. Amma bu məsələyə sadəcə həbslə bağlı baxmaq doğru deyil, bu təkcə həbslə həll olunması məsələ deyil. Bir neçə fundamental məsələ var ki, bu məsələlər həll olunmalıdır. Birinci, Azərbaycanda insanların siyasi iradəsini ifadə etməsi üçün siyasi partiyalar haqqında qanuna və o cümlədən də konstitusiyaya ciddi dəyişikliklər edilməlidir və insanların siyasi partiyada öz iradələrini əks etdirməsi üçün şərait yaradılmalıdır. Seçkilər demokratik keçirilməlidir, insan haqqları qorunmalıdır, məhkəmələrə azad olmalıdır ki, insanlar düşüncə və fikirlərində söz mətbuat azadlığını ifadə edərkən də, o cümlədən də digər hallarda da öz hüquqlarını ala bilsinlər. Hüquqlarını ala bilməyən insanlar mütləq mistik şeylərə, qaranlıq yerlərə meyil edirlər. İkinci, insanların sosial vəziyyəti düzəldilməlidir. Böyük əksəriyyət bu tipli agentura şəbəkəsinə cəlb olunan insanlar sosial vəziyyətin ağırlığından dolayı cəlb olunur məsələlərə. İnsanlar çörək buluna möhtac olanda nəhayət balasını saxlamaqdan ötürü çox tez təsir altından düşür, şirinlikləndirə bilirlər digər tərəflər maddi vəziyyət müqabilində. Bir neçə adam şüurlu şəkildə agentura sisteminə cəlb olunur, digərlər isə maddi sıxıntılardan, sosial vəziyyətin ağırlığından dolayı bu şəbəkəyə cəlb edirlər. İnsanların sosial vəziyyətini yaxşılaşdıran ciddi sosial doktrina qəbul olunmalıdır və bu doktrinanın da nəticəsində Azərbaycanda insanların həyat şəraiti yaxşılaşdırılmalıdır. Digər tərəfdən Azərbaycan din haqqında qanuna da ciddi dəyişikliklər edilməlidir və etməlidir və burada da insanların fikir və düşüncələrini ifadə etməsi ilə yanaşı dinin dövlətdən ayrı olduğu bir mənalı təsbitlənməlidir və Azərbaycanda konstitusiya quruluşunu dəyişməyə, inan və inancın siyasi idarəçiliyə və yaxud da siyasi motivlərlə partiyalara və s. daşınmasına imkan verilməməlidir. Geniş iş aparılmalıdır. Yəni, təkcə həbsdən bu problemi həll etmək mümkün deyil. Amma bununla bərabər bir mənalı sürətlə qeyd edirəm. Cinayət varsa mütləq orada cəza olunmalıdır. Dediyiniz kimi, insanların sosial problemləri istiqamətində addımlar atılmadan bu problemi həll etmək mümkün deyil. O zaman bu həbslərlə İran casus şəbəkəsini zərərsizləşdirmək necə mümkün olacaq mı? Hər halda birinci profilaktik tədbirdir. Bu addımlar atılmalıdır. Digər addımlar üçün də zəmin hazırlanmalıdır və praktik işlər görülməlidir. Amma bu demək deyil ki, digər işləri görülürlərsə, mütləq cinayətkar da cəzasız qalmalıdır və bunlar da həbs olunmamalıdır. Mən bu işi həll etməmişəm deyə sosial məsələləri, siyasi məsələləri və s. məsələləri həll etməmişəm deyə bu cinayətkarlarla yedura şəbəkəsində qalmalıdır və ümumiyyətlə təklif edirəm hökumətə. İctimai qınaqda, ictimai nəzarət mexanizmini tətbiq etmək üçün müddətli gibi arxivlərini açsınlar. Açsınlar ki, insanlar cəmiyyətin onlara münasibətini, cəmiyyətin onlara
münasibətindən dolayı qınağını görsünlər və agentura sisteminə işləməkdən çəkinməyə başlasınlar. Amma SSRİ dönəmindən açılmadıq ibarətləri, insanlar hamı gizli qaldı. Siyasi institutlarda fəaliyyət göstərdilər, ictimai siyasi xadim kimi fəaliyyət göstərdilər, mətbuatda fəaliyyət göstərdilər. Nəticə nə alındı? Tutulmamış oğru Xanlan bəydən doğru və hesab edirlər ki, bunlar da tutulmayacaq. Amma ictimai qınağı mütləq yaratmaq lazımdır, bunun üçün də arxivlər açılmalıdır. Qeyd etdiyiniz arxivlər açılmalıdır. Hökumət bu arxivləri açmaqda maraqlıdır mı? Açmaq istəmirsə, niyə açmır? O sualı hakimiyyətə ünvanlıdır. O sualı hakimiyyətə ünvanlıdır. Nasıl sualdır? Ümid Partiyası olaraq bizim təkliflərimizdən biri budur. Və əmin edirəm ki, hakimiyyətə gəldiyimiz gündə verəcəyimiz ilk qərarlardan biri də arxivlərin açılması olacaq. İqbal bəy, bu Azərbaycanın İran casus şəbəkəsinə qarşı atdığı addımlardan dolayı siyasətçilər, ekspertlər hesab edirlər ki, İran Azərbaycanda terror törədə bilər. Sizin düşüncələriniz maraqlıdır. İran hər şey edə bilər. İran elə bir dövlətdir ki, qonşu dövlətlərin hamısı ilə tarixin müxtəlif dönəmlərində müharibə edib, savaşlar çıxarıb, terror törədə. İran idarə etməsinin faş şovinizminin mahiyyəti olur. Və ona görə də biz həmişə buna hazır olmalıyıq və Fars şovinizminin mahiyyətindən, İran dövlətinin mahiyyətindən proseslərə yanaşmalıyıq. Biz heç kimdən sığortalanmamış bu istiqamət. Yeri gəlmişkən, bilirsiniz, deputat Fazil Mustafaya suyu qəsdən bağlı 4 nəfər saxlanılıb, məlumatlar açıqlanıb bu barədə, bəli. Bu açıqlanan məlumatlardan nə qənaətə gəlirsiniz? Burada İran izi görsənə, yoxsa necə? Açıq, aydın həbs olunanlarla bağlı İran izinin ortada olduğu fakt. Amma yenə deyirəm, daha aydın məlumatı və şəxslər barəsində daha dolğun informasiyanı həm də cinayətin motivi, cinayətin törədilmə səbəbi, sifarişlər və digər hadisələrlə bağlı artıq məhkəmə istintaqı dönəmində və məhkəmənin qərarından sonra daha dolğun məlumat vermək olar. Amma ilkin qənaət çox açıqdır ki, ortada İran dizi var və İran tərəfi də bu məsələdə maraqlı olub. Verilən informasiya bu. Nə qədər səhidir, nə qədər doğrudur bu barədə hələlik mənim qənaətim, yenə deyirəm, məhkəmə qərarından sonra olacaq. Mən qənaətlərimi məhkəmə qərarından əvvəl söyləməyə özümdə haqq tapmam. Son günlər İran hərbi siyasi rəhbərliyi Azərbaycanı daha çox hədələyir. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi, Azərbaycan Xarici İşlər Nazirliyi də öz cavablarını bildirirlər. Sanki bir söz savaşı gedir. Bu söz savaşının sonunu necə görürsünüz? Hesab edirəm ki, Azərbaycan tərəfi praktik addımlar atmalıdır. Mən Azərbaycanın heç bir qonşu dövlətlərlə müharibə etməsinin, savaşa girməsinin tərəfdarı deyiləm. O cümlədən İranla da savaşın tərəfdarı deyiləm. Lakin bu savaşı Azərbaycan tərəfi çıxartmır, İran tərəfi çıxarır. İranın qorxuları var. İran bilir ki, orada rejim dəyişikliyi çox da uzaqda deyil, rejim dəyişikliyi olan müddətdə də Güneydə yaşayan 40 milyon yaxın Azərbaycan türkləri öz haqları uğrunda, istiqlal savaşı uğrunda ayağa qalxacaqlar və İranın dövlət kimi mövcudluğu və yaxud da indiki sərhədlər çərçivəsində mövcudluğu sual altında olacaq. Ona görə də çalışırlar ki, bu ciddi təzyiqlərlə özlərini sığortalasınlar. Azərbaycan tərəfi içəridə olan Azərbaycanlılar vasitəsilə İrana daha çox təzyiq imkanlarını əldə etməlidirlər. Biz buradan Xarici İşlər Nazirliyi, Müdafiə Nazirliyi səviyyəsində bəyanat verməkdən daha çox içəridə olan 40 milyonluq Azərbaycanın təşkilatlanması, formalaşması və onların iddialarını və tələblərini açıq ortaya qoyması vasitəsilə İrana təzyiq edib bu proseslərdən çəkindirməliyik və İranı başa salmalıyıq o təhdidlər vasitəsilə ki, İranın taleyi təkcə özündən asılı deyil, həm də Azərbaycan türklərindən, həm orada yaşayan, həm də burada yaşayan Azərbaycan türklərinin birgə hərəkətlərindən çox asılıdır və bu tipli təzyiq metodlarından zaman-zaman dünyanın müxtəlif ölkələrində və qarşı durma şəraitində istifadə ediblər. Azərbaycan hesab edirəm bu diplomatik və bu tədbirlərə üstünlük versə daha çox uğur qazanır. Amma sonu nə olacaq? Hesab edirəm ki, o İranın vəziyyətindən daha çox asılı olacaq. İran adətən çətin vəziyyətlərdə, ekstremal vəziyyətlərdə qonşu dövlətlərdən müharibəyə girib özün bütövlüyünü, ərazi bütövlüyünü və ideolojisini qorumağa çalışır. Bugün də İranda ideolojini və ərazi bütövlüyünü qorumaq uğrunda bir savaş gedir. İraq müharibəsi ilə, Əfqanistanla, Səudiyə ilə, Suriya ilə, Yəmənlə, demək ki, müharibələr bizim
xatirimizdədir, bunlarla qarşı durmağı xatirimizdədir. O cümlədən əvvəli düşmənləri kimi elan etdikləri İsrail və Amerikaya münasibətdə İranda ideolojini və ərazi bütövlüyünü qurmağa xidmət edən PR faktorlarından olub. İndi də əsas kimi Azərbaycanı götürüblər. Hesab edirlər ki, Azərbaycan daha zəif hərqədir və bu istiqamətdə nələr seçmək var, amma yanılırlar, Azərbaycan bu istiqamətdə ən güclü hərqələrdən biridir. Çünki içərdə Azərbaycanı müdafiə edə bilən və özünü Azərbaycan Türkiyə hesab edən 40 milyon yaxın insan var ki, onların da prosesə seyirci qalacağını heç kim dua etməz. Ancaq həmin dediyiniz 40 milyon insanın çoxunun daha çox fars düşüncəsindən olduğunu deyənlər yanlış var. Yanlış deyirlər, çox yanlış deyirlər, elə bir şey yoxdur. Sovet dönəmində də Azərbaycan haqqında belə bir təsəvvür var idi ki, çox Rus başlıqlı, kommunistli və s. mövqələrini dəyişməyəcəklər. Amma Milli Azadlıq Hərəkatı ortaya çıxanda, faktor kimi ortaya çıxanda milyonlar küçələrdə idi. Azadlığı da qoruyurdu, istiqlalı da istiqlalı və s. Şərait yetişdirməli ki, o insanlar milli kimliklərini və arzularını, istəklərini meydanlara daşıya bilsinlər. Hələ bir o şərait yoxdur. Olan kimi o insanlarla özlərinin milli kimliyini biruzə verəcək. Deyiniz ki, 40 milyon Azərbaycanlı təşkilatlandırmalıyıq. Hökumətin bu istiqamətdə addımını görürsünüz mü? Addım atmasa niyə atmır? Mən hökumətin əvəzinə cavab vermək niyyətində deyil. Biz bu istiqamətdə Ümid Partiyası olaraq əlimizdən gələn edirik və bundan sonra edəcəyik. Yer gəlmişkən, Azərbaycan-İran münasibətlərinin indiki dönəmində Azərbaycanın Qərbin və İsrailin sifarişini yerinə yetirdiyini deyənlər var. Bu barədə sosial şəbəkədə müzakirələr gedir. Siz nə düşünürsünüz? Çox yanlış düşünürlər. Əslində, Qərbin Amerika Birləşmiş Ştatlarında, İsraildə İranın Azərbaycana saldırısı üzərindən Azərbaycanın müdafiəsinə qalxırlar. Azərbaycansız da Amerika Birləşmiş Ştatları, İsrail, İstəsə İranla bu və ya digər şəkildə müharibədə çıxarıla bilər, onu cəzalandıra bilər, onunla fərqli şəkildə danışa bilər. Bunun üçün hökumət Azərbaycana mı ehtiyac var? Əsla belə bir şey yoxdur. Əksinə, İran Azərbaycan təhdid edir və İran Azərbaycanı təhdid etməklə bayaq qeyd etdim. İçərdəki dağılan ideolojisini və şübhə altında qalacaq ərazi bütövlüyünü təmin etmək niyyətindədir. Onun üçün də Zəngəzur məsələsində İsrailin Ermənistanı müdafiə edir ki, Ermənistanın müdafiə edən Avropa dövlətlərinin də arxasına alsın. Bu məqamda isə sağ olsun Amerika Birləşmiş Ştatları, İsraildə, Türkiyəni demirəm, çünki Türkiyə zaten bizim özümüzdür. Amerika Birləşmiş Ştatları, İsraildə, Azərbaycanın müdafiəsi üçün həm diplomatik sözdə dəstək verirlər, həm də sabah Allah yaməmiş bir saldırı və yaxud da bir hər hansı hərbi əməliyyat başlayarsa Azərbaycanın yanında olacaqlarını bəyan edirlər. Onlar Azərbaycanı tətikləmir, əksinə İran bu məsələdə istiqrarlı mövqeyi tutur və onlar isə Azərbaycanın dostu müttəfiqi kimi bu məsələdə Azərbaycanı müdafiə edir. Erməni şərqşünas Qasparyan mətbuata açıqlamasında deyib ki, İran Zəngəzuru heç nədən çəkinmədən işğal edə bilər. Yəni, açıq savaşa girə bilərmi İran Azərbaycanla? Hər şey ola bilər. O, İranın maraqlarına və mənafilərinə, oradakı təhlükələrə bağlı bir məsələdir. İran təhlükə qarşısında qalarsa, ideolojisi təhlükə qarşısında qalarsa, içəridə ciddi problemlər yaransa, hökumət xarici amili nəzərə alaraq müharibə və yaxud da digər amillərdən ölkə əhalisini vətən amili ətrafında, İran amili ətrafında birləşdirməyə cəhd edən addımlar ata bilər ki, müharibə də onlardan ən yaxşısıdır. Bu müharibə böyük humanitar fəlakətə səbəb olar. Bu tərəfdə də Azərbaycanlılar və Azərbaycana köç edə bilər. Burada da İran pərəstlər var. Bu baxımdan Azərbaycanı nə gözləyir? Azərbaycanda İran pərəstlərin miqdarı, Azərbaycanda ictimai siyasi proseslərə və yaxud da Azərbaycanın məğlubiyyətini əsaslandıra biləcək sayda deyil. Ona görə də bundan çəkinmək lazımdır. Lakin İrandakı prosesləri dəyişdirməyə yetərli yolda Azərbaycan türklərinin sayı var. Ona görə də bu tərəfdən İran əndişələnsin daha çox. İqbal bəy, başqa bir mövzuda sualım var. Bugünlərdə Nəriman Nərimanovun Naxçıvanda heykəlinin sökülməsi mətbuatda, sosial şəbəkədə müzakirə olunur və bunu həm əleyhinə, həm də lehinə olan insanlar var. Siz nə düşünürsünüz? Nərimanovun heykəli sökülməlidir, yoxsa necə? Mən ümumiyyətlə heykəllərin heç birinin sökülməsinin tərəfdar deyil. Heykəllər Azərbaycanın tarixidir, müsbət və ya mənfi. Bunlar ayrı şeylərdir. Tarixdə təkcə müsbət heykəllər yoxdur ki, mənfi heykəllər də var. Nə qədər desən, sərtdə ölkələr var ki, orada tarixdəki yerinə və oruna görə heykəllər rəhətdə rəhətli illər var. Yəni, bilirlər ki, bu rəhətdə olanlar nədir? Bu bir sənət əsərdir heykəl. Lakin ölkə əhalisi və ümumiyyətlə ictimai siyasi düşüncə, fikir seçib etməlidir.
Müstəqillik mi, köləlik mi? SSR mi, cumhuriyyət mi? Biz SSR'i seçirsə, Nəriman Nərimanov bəhbəhlə başımızın üstünə qaldırmalıyıq. Biz müstəqilliyi seçirsə, Nəriman Nərimanov bizim üçün müstəqilliyin aradan getməsini şərtləndirən siyasi liderlərdən biri olub, içəridə fəaliyyət göstərənlərdən biri olub. Mən səbəb edirəm ki, düşüncə və fikirdə bu dualizmi, ikiliyi aradan qaldırmanın zamanı çatıb. Bunun üçün nə etməli? Təhsil Nazirliyi ciddi konsepsiya qoymalıdır və yeni nəsil bu cür tərbiyə olmalıdır. Biz Azərbaycan Xalq Cumhuriyyətinin varisləriyik. Biz Azərbaycan Xalq Cumhuriyyətinə söykənərək bugün mövcud olan müstəqil Azərbaycanın sərhədləri və ərazisini elan etmişik. O cümlədən biz istəyir tərkibinə də işgal olunarkən bu sərhədlər varis kimi daxil olmuşuq. Cumhuriyyətin yaratdığı xəritə ilə daxil olmuşuq. Baxmayaraq ki, xeyli dərəcədə torpaqlar da itirmişik daxil olarkən oraya istəyir əlimizdən alıb. Amma düşüncə olaraq biz bugün müstəqillik tərəfdarı olaraq Cumhuriyyətin varisləri, Cumhuriyyətin varisi isə Cumhuriyyət yıxanları bəhbəhlə başımızın üzərinə qaldırmanın məntiqi izahı yoxdur. Və hesab edirəm ona görə də, bu məntiqi izahı olmadığına görə də, ictimai fikir və düşüncədə hər kəsi yerinə qoymaq lazımdır. Seçməliyik, biz müstəqillik tərəfdarıyıqsa, biz müstəqilliyimizi quranları və müstəqilliyimizi elan edənlərin yanında olmalıyıq. Yox, SSR-in tərəfində isə biz Nəriman Nərimanovların, Əli Heydər Qarayevlərin, Çingiz İldırımların, Ayna Sultanovların, nə bilim, Həmid Sultanovların kimlərin yanında olmalıyıq. Biz bunların yanında olmalıyıq. Mən hesab edirəm ki, biz cümhuriyyətçiyik. Mən hesab edirəm biz cümhuriyyətin varisi. İlyas Ozadə başda olmadan cümhuriyyətin qurucularının hamısının heykəlləri ucaldılmalıdır. Hər paradoks olur bir məmləkətdə Nəriman Nərimanovın ən hündür yerdə heykəl var. Azərbaycan Xalq Cümhuriyyətini ideoloji olaraq yıxanlardan, yıqlı adamlardan birinin, amma Məmməd Əlim Dəstuzadənin şəhər içərisində bir dənə heykəl yox. Hər paradoks olur. Ona görə hesab edirəm bunlar aradan qaldırılmalı. Bunlar aradan qaldırılandan sonra yeni nəsildə bu cür tərbiyə olunacaq və o heç bir mübahisə yaratmayacaq. Hamı Məmməd Əlim Dəstuzadənin yerini biləcəklər. Məsələlərə bu aspektdən yanaşmaq doğru deyil. Məsələn, mən çox tez-tez rast gəlirəm, ikili yanaşmalar var. Mən Nəriman Nərimanovu həkim ziyalı kimi qiymətləndirir. Həkimlik və ziyalılıq Azərbaycanın münasibətini ölçülür. Həm də ziyalılığın nümunəsi, birinci nümunəsi ölkəyə münasibətini ölçülür. Ölkənin müstəqilliyinin boğulması istiqamətində adam fundamental bir iş görübsə və Azərbaycan Xalq Cumhuriyyətinin yıxılmasında iştirak edibsə, bilavasitə onun yeri və rolu düzgün qiymətlənilmədi. Ona görə isə biz bunlardan xilas olmadık. Amma maraqlı bir fikir var. Yalnızca deputat Sabir Ustamxanlı sosial şəbəkə hesabında qeyd edib ki, Nərimanovun heykəlinin sökülməsinə qarşı olaraq onun istəyənlər kommunistlər ilə ermənidən fərqli deyillər. Yəni bu cür fikirlər... Mən hər kəsin fikrinə hörmətlə yanaşıram. Qeyd etdim, mən də aşağı yuxarı eyni fikirləri bu və ya digər şəkildə edim. Biz ya köləliyi seçməliyik ki, Nəriman Nərimanovlar, Ruhullah Axındovlar, nə bilim, Əli Heydər Qarayevlər, Çingiz İldırımlar, Həmid Sultanovlar və s. yetirmişdir. Bir de ya da Rəsulzadə yolunu seçməliyik, o da müstəqilliyi seçənləri, Xalq Cumhuriyyətini, bizim Azərbaycanın azad müstəqil dövlətini. Biz bunu seçməliyik və insanlarımızda bu cür tərbiyə etməliyik. Son olaraq İqbal bəy, Xətai onun üç saylı uşaq evində yerləşən Məhəmməd Haziyevin məsələsindən yəqin ki, tanışsınız. O, uşaq evinin sosial təminatından narazılığını ifadə etmişdir və buna görə mərkəzi psixiatriya xəstəxanasına yerləşdirilib. Buna münasibətiniz necədir? Mən təhsil nazirinə müraciət edirəm. Dərhal işi nəzarətə götürsün və müstəqil həkim qrupası ilə o uşağın səhəti ilə bağlı maraqlansınlar. O uşağın doğrudan mı xəstə və ya sağlam olduğu barədə müstəqil həkim qrupu iştirak etsin. Orada medianın da iştirak təmin olunsun ki, mediada bunun nə qədər obyektiv olduğunu görsün. Bir uşağın, bir insanın taleyi ilə bu şəkildə oynamalar heç kim ihtiyarı yox. Qaldı uşaq bağçalarındakı vəziyyət, məktəblərdəki vəziyyət çox təəssüf ki, bu vəziyyət heç bir Azərbaycan vətəndaşına məmnun etmir. Çox sağ olun, İqbal bəy, təşəkkür edirəm. Təşəkkür edirəm.